Salam hörmətli tamaşaçılar, xoş gördük sizləri. Yeni bir challenge'ımızla qarşı qarşıyayıq. Bugün yenə də Əmioğlu ilə birlikdə çox maraqlı bir challenge həyata keçirəcəyik. Yarışmamız çox maraqlıdır. Bax, gördüyünüz bu full enerji içkilərini 4, 6, 5, 4, 3, 2 formatında düzəcəyik. Daha sonra bunlarla aşıtmağa çalışacağıq. 2 dəqiqə vaxt olacaq hər iştirakçının. Kim ən çox full enerjinin içkisindən yerə düşürə bilsə, həmin İştirakçı ne olur? Galip olur. Verilişin baş sponsoru Full Enerji. Bəli, hörmətli tamaşaçılar, yarışımız devam edir. Rəqib komanda rəqib stolunda oturur. Vaxtı təyin edəcək. İndi saniyə ölçəni qoşsun. Mən də yarışa başlayayım. Bəli, yarış başladı. Hörmətli dostlar, 6, 5, 4, 2 parmağında bizə deyir. Yorucu oldu həddindən artıq. İndi görək challenge'ın əsas hissəsi rəqib komanda necə olacaq? 2 dəqiqə ərzində mənim kimi hər birisini dağıda biləcəkmi? Məndə 2 dənə qaldı. 2 dənə qaldı dostlar. Görək Rəşad necə oynayacaq? Ən çox aşırdan qazanır. Növbəti oyunda mən oynayacağım. Yəni bunda şanslı olduğumu düşünürəm. Çünki ilk oynayan Orxan olduğu üçün Orxanın performansını da gördüm. Oyunu da daha yaxından tanımaq şansım oldu. Yəni Orxan boyu uzun olduğu üçün yəni tam qaça bilmədi, eləyə bilmədi. Yəni həyəcanlandı. Amma mən Orxan kimi həyəcanlanmayacağım. Yəni daha güclü bir performans göstərəcəm və Orxandan daha çox aşılacağım. Necə deyim, həddindən artıq yəni çox çətin idi. Mən elə başa düşürdüm ki, çox asan bir yarışım olacaq, amma həqiqətən də mənim üçün də çox çətin bir yarış oldu. Show TV komandası sağ olsun, belə bir yarış fikirləşir. Həddindən artıq yəni mənim üçün bir maraq dairəsi yaratdı bu yarışın özündə. İndi görək rəqib komanda necə edəcək. Məncə Rəşadın mənim qədər şansı olmayacaq, çünki mən bilirdim hardan vurmaq lazımdır ki, hamısı açsın. İndi görək, hər halda 2 dəqiqə ərzində Rəşadın hansı performansı göstərəcəyi məlum olacaq. Saniye. Yoktur.
Dostlar, beraber. Çok maraqlı bir oyun yaşandı. Vaxt bitti ve her birimiz iki daşı stol üzerinde sakladı. Yani full enerjinin iki iski demeli bankasını biz stol üzerinde sakladık ve bu o demektir ki yarışımız HTC bitti. Dostlar, bu yarışımız sülhle bitti. Dostlar, Rəşad atanda necə deyim, oradakı o üç bucaq tamamilə açdı. Mən elə zənn etdim ki, oyunu tamamilə itirdim. Amma son anda o düşən daşlar ki, o ayaq üstə qalan daşların qarşısını ki kəsdi. Bu zaman oyun Rəşad üçün çox çətinləşdi. Mən elə zənn edirdim ki, artıq o andan etibarən mən düşündüm ki, bu oyunun qalibi mənim. Amma təəssüflər olsun ki, Rəşad son saniyələrdə, mənim açıqladığım son saniyələrdə Rəşad gəldi mənimlə heç-heç etməyə, necə deyim, şans əldə etdi. Neyiniyək? Fikirləşdiyimiz yox, bu oyunda baş verənlər nə olacağını sübut etdi. Nəticə etibarilə heç-heç oldu. Mən yarışmada fikirləşirdim ki, yəni mən udacam, çünki mən burada həqiqətən şans mənim üzərimdə idi. Amma açdığım daşlar gəldi, ayaq üstə qalan daşları qarşısını kəsdi və mən aşırda bilmədim. Atdım, necə deyim, atdıqlarım həmişə gedib aşırdıqlarıma dəyib qaldı. Amma axırdan şansım gətirdi və ikisini aşırda bildim və bərabərə heç kəsə qutardı. Yəni əsas odur ki, dostluq qazandı. Heç kəs udmadı. İnşallah növbəti challenge-ımızda görüşəcəyik. Bu oyunda qalib olan olmadı. Çox təəssüf, mən çox sevinirdim ki, mən aparacağım, amma alınmadı. Növbəti Hələlik. Videolar üçün videonu like edib, kanala abunə olub, bildirişləri açmamı unutmayın. Bəli, hörmət dostlar, bu çox vacibdir. Mütləq videonu like edib, paylaşıb, altına da dəyərli fikirlərinizi yaza bilərdiniz. Deyin görək, siz hansı iştirakçının qalib olacağını bəri başdan düşünmüşdünüz. Hələlik. Hələlik.